Azərbaycan BMT-nin iqlim dəyişmələri üzrə çərçivə konvensiyasının tərəflər konfransının 28-ci sessiyası COP28-də pavilyonla təmsil olunur. Dubayda dekabrın 12-sinədək davam edəcək COP28 çərçivəsində Heydər Əliyev Fondu Ekologiya və Təbii Sərvətlər Nazirliyinin birgə təşkilatçılığı ilə yaradılan milli pavilyon iqlim dayanıqlığı üçün davamlı həlləri rəhbər tutaq mövzusunu əhatə edir. Pavilyonda enerji keçidi, ətraf mühit xəritəsi, bərpa olunan enerji Ağıllı kənd və digər bölmələr fəaliyyət göstərir. İnteraktiv formatdakı Azərbaycanın ətraf mühit xəritəsi milli parklar, su ehtiyatları və yaşıl konsepsiyanı əks etdirir. Ağacək bölməsində isə Ermənistanın işğalı zamanı dağılmış ekoloji tarazlığı bərpa etmək üçün həyata keçirilən ağacəkmə təşəbbüsləri təqdim olunur. Hər bir ziyarətçi də rəqəmsal olaraq ərizə təqdim edərək ağacəkmə təşəbbüsünə qoşula bilər. Bu ağaclar Füzuli şəhərində əkiləcək.